Mən də düzdür, ən axırda danışdım. Yəni elə gözlədim özüm belə olsun. Bura gələn ilk növbədə şəhid anaları, şəhid atalarına, yəni bizi hər zaman tək qoymadığı üçün təşəkkür edirəm. Gələn qonaqları, ola bilsin kimsə içərisində tanımasam belə, yəni Allah razı olsun. Burada ən böyük təşəkkürü öz kənd cəmaatımıza eləmək istəyirəm. Onlar özləri başa düşdü nə demək istəyirəm. Mən 30 il bundan qabaqda həmin Bilal idim, indi də dəyişməmişəm, həmin Bilalam. Təbiət dəyişən kimi mənə sual verdilər, yəni cəmaata çox maraqlıdır bu söz. Mənə sual verdilər, yəni ki, sən dəyişdin, dünən yağışlıydı hava, düzdür, indi gün çıxıb. Burada olanlar nə zamansa körpə olub, indi böyüdülər. Bəli, mən Qasimdən sonra dəyişdim. Özdə yaxşı tərəfə dəyişdim. Mən bu cəmaata çox şey eləyə bilərəm, eləyəcəm də. Yəni onların bəziləri, yəni böyük əksəriyyətindən mən kənd cəmaatımın o qədər razıyam ki, yəni Allah da onlardan razı olsun. Bir söz deyim, yəni tulan nə qədər çox olsa it ola bilməz. Şirə də heç nə eləməz. Çox sağ olun, var olun. Buradan qurtarandan sonra hamını öz evimdə ehsana dəvət edirəm. Allah cəmaatımdan tam razı olsun. Çok sağ olun, çok sağ olun. Allah sizden razı olsun. Bununla da tədbirimiz başa çatır, şəhidimizin məzarı ziyarət olunacaq. Ondan sonra da evinə insana gedilecek. Çok sağ olun, canın ayaklarınız var olsun. Oyalarım, acılarım dinmeyin. Ama yani kardeşimden gurur duyuram. Burada sessiz yatsa da o mənim üçün həmişə sağdır. Evimizin qapısı həmişə açıqdır. Mən bilirəm ki, mənim qardaşım bir gün gələcək. Bilirəm ki, bizim qapımızı döyəcək. Çünki son dəfə mənlə 18 sentyabr 2023 tarixində danışanda o mənə dedi ki, gözdə gələcəm. Yəni burada daş koyulmuş ola bilər, məzar ola bilər, amma mənim qardaşım sağdır. Cismi burada səssiz yatsa da onun bütün ruhunun səsi bütün göylərdədir, bütün aləmlərdədir. Ömür boyu qardaşımdan qürur duyacağım. İki qardaşım bir bacısıyam. Bir tərəfim sınıq qalsa da bir tərəfinə söykənmişəm. Allah'ı kalan kardeşim.